Kürdəmir rayonunda ağır yol qəzası baş verib. Hadisə Bakı-Qazax yolunun rayonun Sığırlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, 43 yaşlı Rauf Məmmədovun idarə etdiyi 166 yükdaşıma xidmətinə məxsus Mercedes markalı iri tutumlu yük maşınına Kürdəmir istiqamətində hərəkətdə olarkən Mercedes markalı digər avtomobil arxadan çırpılıb. Nəticədə minik maşınında olan sənişinlərdən 3 nəfər həyatını itirib, 2 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araştırma aparılır.